Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Oxford Universitetinin alimləri xərçəngin kök hüceyrələrinin müalicəyə müqavimət göstərməsinə imkan verən mexanizm kəşf ediblər. Günün xəbərləri Lenta, Ruya istinadən xəbər verir ki, tədqiqat Nature Communications jurnalında dərc olunub. Tədqiqatçılar pankreas xərçənginin kök hüceyrələrinin xüsusiyyətlərini təyin edən hüceyrə avtonom, hüceyrə daxili siqnallar və qeyri-hüceyrə avtonom, xarici siqnallar yollarının kompleks qarşılıqlı əlaqəsini tədqiq ediblər. Məlum olub ki, xərçəng kök hüceyrələrini əhatə edən hüceyrədən kənar boşluqda siqnal molekullarının istehsalını idarə edən və kimyoterapiya dərmanlarına qarşı müqavimətin inkişafına töhfə verən retinoblastoma zülalları PARABA və EKF transkripsiya faktorları da daxil olmaqla mürəkkəb molekulyar ox var.